Sən ey məhəbbət ayəsi, üzündə nəqş olan gözəl, mən acizanə bir sətir, sən aşiqanə bir qəzəl. Gözündə incə tellərin, yağışdan islanan xəzəl, gözəlliyin təbiətə zəruridir payız kimi. Qələmdir sanki qaşların üzündə ağ kağız kimi. Gəl ey vəfalı bildiyim, yanında əyləşim yenə. Yerin, göyün, bəzəklərin alım bağışlayım sənə. Birazca fani olduğum unutdur aləmin mənə. Hekayələr danış uşaq yatızdıran nağıl kimi. Sığallayanda saçların parıldasın qızıl kimi. Nəzər mi dəydi bilmədim. Nə oldu, neynədin bizə? Nəticə verdi, vermədi apardığım mübarizə. Edirdim anbaan səni müdafiə, mühafizə. Günəş çıxanda kölgəsində durduğum palıd kimi. Bu yaşda cəhd edirdim anlayım səni yaşıd kimi. Bu incəliklərin deyərsə barəsində kimsənə, gözəllik ərmağan edib düşün bu qədri kimsənə. Nəinki mən günəşdən ayrılan şəfəq deyim sənə, günəş deyərdim ayrılıb üzündən al şəfəq kimi. Dağıtmısan səmanın ağ buludların vərəq kimi. Dəyişdi əlvida sözü bütün müqəddəratımı, oğurladın zamanımı, mənimsədin həyatımı. Heç olmasa mənim böyük sevimli xatiratımı yadında saxla bir kiçik səmimi davranış kimi. Görəndə bir bəhanə tap, salamlaşaq tanış kimi.